Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bölgədə vəziyyət ilin sonuna salı günlər qalsa da, günü gündən daha gərgin xarakter almağa başlayır. Rusiyanın qərblə bölgədə mövqü uğrunda soyuq savaşı regionun təhlükəsizliyi, sabitliyi adına böyük təhdidlər yaratmaqda davam edir. Maraqlar toqquşmasının baş verdiyi bu bölgədəki eskalasiya riski demək olar ki, yenidən hər gün artmağa doğru gedir. Əfsuslar olsun ki, Azərbaycan beynəlxalq hüquq öhdəliklərinə əməl etsə, biz eyni konstruktivliyi nə Ermənistan, nə onun dəfələrlə xilaskarı olmuş regionda uzun illər əsas havadarı funksiyasını çox uğurla icra edən Rusiyadan, nə də qərbin erməni pərəst dairələrindən müşahidə edirik.